Muhterem Prezident, Cenab Muzaffer Ali Başkomandan, emrinize esasen Azerbaycan ordusu Laçın şehrini Zabuk, Sus, Yaşayış mentegelerini tam nezarete götürdü. Laçın şehrinin merkezinde Azerbaycan'ın devlet bayrağı dalgalanır. Mercü etti ordu korpusunun komandiri General Mayor Kenan Seydu. Yaşasın Azerbaycan, yaşasın Muzaffer Ali Başkomandan. Karabağ Azerbaycan'dır! 5. Ordu Korpusunun komandiri General-Mayor Kenan Seydov Laçın şəhərinin, həmçinin Zabux və Sus kəndlərinin nəzarətə götürülməsini mərz edib. Belə ki, Kenan Əli Hüseyn oğlu Seydov 1 may 1974-cü ildə İmişli rayonunun Bəhramtəpə qəsəbəsində anadan olub. Kapitan ikən Kenan Seydov Azərbaycan Prezidenti Heydər Əliyevin 24 iyun 2003-cü il tarixli 887 nömrəli sərəncamına əsasən Azərbaycan bayrağı ordeni ilə təltif edilib. Polkovnik leytenant olan zaman Seydov Azərbaycan Prezidenti İlham Əliyevin 24 iyun 2014-cü il tarixli 575 nömrəli sərəncamına əsasən Vətən uğrunda medalı ilə təltif edilib. Həmçinin polkovnik leytenant Kenan Seydov Azərbaycan Prezidenti İlham Əliyevin 19 aprel 2016-cı il tarixli 1967 nömrəli sərəncamına əsasən İgidliyə görə medalı ilə də təltif edilib. Azərbaycanın ərazi bütövlüyünün bərpa edilməsində xüsusi xidmətlərinə və işğal olunmuş ərazilərin azad olunması zamanı düşmənin məhv edilməsi üzrə qarşıya qoyulmuş döyüş tapşırığı yerinə yetirən zaman göstərdiyi qəhrəmanlıq nümunəsinə görə həmçinin hərbi qulluq vəzifəsini yerinə yetirən zaman igidliyin və mərdliyin nümayiş etdirilməsinə görə Azərbaycan Prezidenti İlham Əliyevin 9 dekabr 2020-ci il tarixli sərəncamına əsasən Kenan Seydova Vətən Müharibəsi Qəhrəmanı adı verilib. 2021-ci ilin iyulunda Prezident İlham Əliyevin sərəncamı ilə General-Mayor Seydov Kenan Əli Hüseynoğlu, xüsusi təyinatlı qüvvələr komandanının birinci müavini, qərargah rəisi vəzifəsindən azad edilərək 5-ci ordu korpusunun komandiri təyin edilib.